Erməni lobbisi ə, nə qədər güclüdür, bunu anlamaq üçün bir məqamı xatırladım. Aha. Zbigniew Brzezinski vaxtilə mərhum Zbigniew Brzezinski göstərmişdi ki, onun fəaliyyət dövründə Vaşinqtonda Erməni lobbisi onun qarşılaşdığı 3 ən güclü lobidən birisidir. Bu lobbi təsəvvür eləyin, dəfələrlə olub ki, silah lobbisinə qarşı 70-ci, 80-ci, 90-cı illərdə çıxa bilib. Sonra Türkia ilə silah müqaviləsi ilə bağlı razılıq əldə edilib. Soyuq müharibə dövründə Erməni lobbisi ona mane ola bilər. Siz təsəvvür eləyirsiz, çox bə. milyardlı silah lobbisi ilə belə bunlar üzləşə bilər. Bu gün də 16-larla bağlı eyni şeyi elə. Bəli, siz təsəvvür eləyin. Bir başqa bir misal. Uzun illər İran sanksiya altında olanda Ermənistan İran Ermənistan bankları vasitəsilə milyardlarla pulnu yuyurdu. Sanksiyalardan yayınmağa kömək eləyir. Bu dövlət departamentinin hesabatlarında çıxırdı. Amerika heçini eləmirdi. Nəyə görə Erməni lobbisinə görə Ermənistandan verilən silahla İran ərazisindən tranzit olunan o terrorçu qruplar vasitəsilə Amerikan əskərləri İraqda öldürülmüşdür. Bunun faktı ilə bağlı Kandalis Raiss Serzh Sarkisyana iradlarını bildirmişdi. Amma heç nə edilməmişdi. Çünki Erməni lobbisi var idi. Erməni lobbisinin gücü o qədərdi ki, Madriddə ötən NATO-nun sammitində Eldo edilən F16-larla bağlı razılığı Menendez bir tərəfdən ə, veto qoymuşdu. Bütün planlar pozulmuşdu. Digər tərəfdə bu günlərdə biz AKP-nin rəsmisini açıqlamasında gördük ki, ə, ə, Amerika tərəfi F16-ların verilməsinin əvəzində Türkiyədən şərt qoyub ki, Qarabağla bağlı Azərbaycanla dəstəyini çəksin. Hı. Yəni bu qədər əhəmiyyətlidir. Bu digərsə lobbi ordadır. Amma məsələn digər tərəfi isə problemlər ondan ibarətdir ki, bu ə, Amerika hal-hazırda bu geosiyasi maraqlar kontekstində ə, həm də Azərbaycanla münasibətləri qorumasına səbəb paşinyanı qorumaq cəkdlərini. İlk növbədə, bəli. Hı -hı. Yəni burada bu dəyəqə Paşinyanı qorumağa çalışdılar. Onlar hesab eləyirlər ki, Paşinyan Rusiyaya qarşı çıxış eləyir. Bəli, Ona dəstək dəşətləşir. vermək lazımdır. Əgər Paşinyan Azərbaycanın şərtləri ilə sülh müqaviləsini imzalasa, onun mövqeləri ölkə daxilində zəifliyə bu onun hakimiyyətini itirməsinə səbəb ola bilər. Azərbaycanınsa mövqeyi bundan ibarətdir ki, Paşinyan hakimiyyəti itirici cəhəllənmə etsinsin. Mənim üçün Azərbaycanın maraqları vacibdir. Siz özünüzün geosiyasi maraqlarınıza görə Paşinyanı qorumağa görə Azərbaycandan onun milli maraqlarına güzəştə getməyi tələb edə bilməməlisiniz və tələb etməməlisiniz. Məsələ, e, yəni bu qədər e, sadədir. Bizim Amerika mesajımız bundan ibarət. Amerika, bəli, mən inanıram ki, bölgədə sülh istəyir. Amma bilirsiniz necə bir sülh istəyir? Azərbaycanın güzəştlərə getməsi hesabına. Hı. Ermənistana daha çox şey vermək hesabına və Ermənistandan bir növbə suverenliyini də nəzərə almaq şərtinə qaçışa <coughs> şey almaq. Bəli, hesab. Paşinyana nəsə verməyə görə Azərbaycanı güzəştlərə getməyə ə, ə, məcbur etməkdir. Bizim isə mesajımız budur. Siz seçib etməlisiniz. Siz sülhü istəyirsiniz? Yoxsa Paşinyananın kömək etmək istəyirsiniz?